Apellyasiya Məhkəməsində Qarabağ qazisi AXCP rəyasət heyətinin üzvü Asif Yusiflinin vaxtından əvvəl şərti azadlığa buraxılması ilə bağlı məsələyə baxılırdı. Asif bəy 5 il müddətinə qurama, uydurma ittihamla azadlıqdan məhrum edilib və 4 il 7 aydır ki, o qanunsuz olaraq cəza çəkir. Xatırlatmaq istəyirəm ki, 4 il 7 ay müddətinə demək olar ki, bu rejimin mənsubları hansı cinayəti törədirlər, törətsinlər, onlar həbsdə qalmırlar. Biz hamımız şahidik, 100 milyonlarla manat dövlət əmlakını mənimsəmiş rabitə işi üzrə, MTN işi üzrə həbs olunmuş insanların bir neçə ildən sonra azadlığa çıxmasının. Biz hamımız şahidik, məmur övladlarının bir neçə nəfəri avtoqəzalarda həlak etməsindən sonra, 1-2 ildən sonra, 6 aydan sonra azadlığa çıxmasının. Asif Yusifliyə qarşı isə ittiham tamamilə uydurmadır. Asif Yusifli şəhərin mərkəzində etiraz aksiyası təyin etdiyinə görə şərlənib və 4 il 7 aydır bu Qarabağ qazisinə divan tutulur, həbsxanada sürdülür. Ona görə də hesab edirəm ki, nəhayət Azərbaycan rejimi Asif Yusifli'dən əl çəkməlidir. Hələlik onun əlamətləri yoxdur. Çox təəssüf ki, məhkəmə yenə də əsassız şəkildə 2 həftəyə yaxın ləngidildi. Bir də 22 iyul da baxılacaq. Bunun özü də göstərir ki, Qarabağ qazisinə nahaqdan siyasi represiya məqsədi ilə həbs olunmuş Asif Yusifliyə münasibətdə həmin o qanunsuz münasibət, qəddar, qisasçı münasibət hələ də davam edir. Mən buradan həm xalqımıza çağırış eləmək istəyirəm ki, Qarabağ qazisi olan siyasi məhbuslar başda olmaqla bütün məhbuslara arxa, dayaq olmaqda davam eləsinlər. Azərbaycan hakimiyyətinə isə bildirmək istəyirəm ki, onsuz da bütün dünyada da rüsvay olub, xalqın da gözündən düşüb, nəhayət bu qədər qanunsuz represiyadan sonra Asif Yusiflidən, digər siyasi məhbuslardan əl çəksinlər, Asif Yusifliyə azadlıq tələb edirik. Sağ olun. Əli bəy, bir dəqiq istəyirəm. Sabah Gəncə və baş tutan aksiyanın il dönümüdür, yəni bilirsiniz də. O aksiya ilə bağlı adi bir etiraz aksiyasıdır və aksiya ilə bağlı yüzlərlə adam həbs olunub. Məhkəmələrdə siz özünüz də iştirak edirsiniz. Yəni nə deyə bilərsiniz? Gəncədə baş verən hadisələrdən açıq-aşkar hakimiyyət su istifadə edib kütləvi represiya həyata keçirdi. Mən Gəncə işi üzrə bir neçə məhkəmə prosesində iştirak etmişəm. Demək olar ki, suçu yeganə olaraq həmin o mitingdə, razılaşdırılmamış mitingdə iştirakdan ibarət olan insanlara çox ağır cəzalar verilib. 7 il, 8 il, 9 il müddətinə azadlıqdan məhrum edilirlər. Bundan əlavə də o adamlara işgəncə verilib. Yüzlərlə adama represiya tətbiq olunur və çalışılıb ki, qorxu yaradılsın. Azərbaycan iqtidarı Gəncə hadisələrindən səhv nəticə çıxardı. Əslində, çıxarılmalı olan nəticə bu idi ki, məmurlardan böyük narazılıq var, ədalətsizlik insanları hiddətləndirir. Ona görə də haqsızlıq eləyən, qəddarlıq eləyən, xalqla ünsiyyət qura bilməyən məmurlardan xilas olmaq lazım idi. Amma yenə də Azərbaycan hakimiyyəti səhv siyasət yürütdü, xalqı qorxutmağı yeganə çarə hesab elədi. Ötən bir ildə hər şey eləyiblər ki, xalqı qorxutsunlar, amma onsuz da o qədər qəddarlıq eləyiblər ki, artıq nə həbslər, nə işgəncələr qorxu yaratmır. Azərbaycan xalqının günü gündən acığı, hiddəti daha da artır. Hesab edirəm ki, Gəncə işi ilə bağlı xeyli adam aşırı sərt şəkildə, əsassız şəkildə cəzalandırılıb, onlara işgəncə verilib, onların uzaq başı cəzası inzibati həbs ola bilərdi. Həmin o razılaşdırılmamış mitingdə iştirak etdiklərinə görə, onların birbaşa o qətillərdə heç bir iştirakı sübut olunmuyub. Ona görə də o adamlar da azadlığa çıxmalıdır. Siyasi məhbusların hamısına azadlıq tələb eləyirik. Gəncə işi üzrə isə biz nahaqdan represiyaya məruz qalmış, konkret cinayət törətməmiş insanları müdafiə edirik. Bizim orada nə deməli polis nəfərlərin öldürülməsinə haqq qazandırmaq kimi bir işimiz var, nə silahdan siyasi mübarizə vasitəsi kimi istifadəyə haqq qazandırmaq kimi bir işimiz var. Biz bu hadisələrdən bəhanə kimi istifadə edib sadə insanların əzilməsinə etiraz edirik və həmin sadə insanlara da azadlıq tələb edirik. Çox sağ olun, təşəkkür edirəm.